Azərbaycanlı mentalitetində perfeksionizm deyilən şey, yəni kamillik hərisi, kamillik üçün hər şeyə hazır olmaq deyilən bir keyfiyyət yoxdur. Azərbaycanlı mentallığında belə hiss eləyir ki, kamillik ancaq yaradana məxsusdur və ona görə mən bir şeyi nəyisə düzəldəndə 100% kamillik uğrunda mübarizə aparmağa hədər bir şeydir. Azərbaycan kinosu varmı? Niyə görə deyə bilərik ki, Azərbaycan kinosu var? Ən azı iqtisadi faktor olaraq bu var. Sovet dövründə bu ciddi gəlir gətirirdi. Müstəqillik dövründə isə pandemiyaya qədər əməlli başlı iqtisadiyyatın aktiv və inkişaf etməkdə olan sektor idi. Amma mən buna təkcə, bu sualın cavabına təkcə iqtisadi faktor olaraq yox, xalqın həyatında iştirak edirmi sualının nəzərindən cavab verirəm. Yəni, gəlir gətir, amma xalqın həyatında iştirak etmirsə, mənim üçün Azərbaycan kinosu yoxdur. Amma iş burasındadır ki, Azərbaycan kinosu 100 illikdən artıq yaşı olaraq xalqın həyatında iştirak edir. Sovetləşmənin ilk dövründə dini xurafatla, qadınların hüquqsuzluğuyla mübarizə işində aktiv iştirak edib və mentallığın modernləşməsində misilsiz rolu olub. Bu mərhələni adlayan kimi Azərbaycan kinosu elə bil ki, Sovet reallığının Azərbaycanlıların milliliyini itirmə təhlükəsini, kosmopolitləşmə təhlükəsini, ifrat kosmopolitləşmə təhlükəsini görüb, Azərbaycan kinosu milli özünəməxsusluğu qorumaq üçün mübarizə aparıb. Və bu Hüseyn Seyidzadənin filmlərində, və yaxud da ki, Axırıncı Aşırım və başqa filmlər, Üzeyir Hacıbəyovun əsərləri ekranlaşdırılması, yəni bizim milli özünəməxsusluğu qorumaq. Yəni, bu cəhətdən Azərbaycan kinosunun Sovet mərhələsini analiz edəndə görürük ki, onlar bizim Azərbaycanlı olaraq sovetləşmənin qarşısını almaqda öz funksiyasını yerinə yetirib. Bir də sonra gəldi azadlıq hərəkatı və məlum oldu ki, Azərbaycan kinosu azadlıq hərəkatının müəyyən bazisini hazırlamaqda kömək edib. Məsələn, Azadlıq meydanında tribunanın önündə Babəkin büstü var idi və bu Babək təbii ki, Babək dövründən şəkili qalmayıb. Bu, Rasim Balayevin yaratdığı obrazın heykəli idi və Babək, Rasim Balayevin, Eldar Quliyev və Ənvər Məmmədxanlının senarisində çəkilmiş film azadlıq hərəkatında cəmaata, kütlələrə bir simvol obraz verməkdə çox böyük əhəmiyyəti var idi. Sovet dövründə belə bir adət var idi televiziyalarda. Mart günlərində, Novruz bayramında birbaşa təbrik eləyə bilmirdilər. Amma olmasın, olsun filmini verirdilər. Belə dolayısı təbrik idi və bu bizim elə bil ki, bayram ruhunu əks etdirən bir film idi. Yəni, azadlıq hərəkatına da hazırlayıb Azərbaycan kinosu. Yəni, dilimizi qoruyub, adət-ənənələrimizi qoruyub. Və çox bolşevik filmlər demək olar ki, Azərbaycan kinosunda yoxdur. Sinfi nifrəti aşılayan Azərbaycan kinosu yoxdur. 7 oğulda komsomolların mübarizəsini əks etdirir. Amma burada görürsən ki, bu mübarizə milli faciə kimi verilir ki, qardaş qardaşa, qohum qohuma, eyni millətdə olan insanlar bir-birinə güllə atırlar. Ona görə bu azadlıq hərəkatı mənim üçün çox böyük bir şey oldu ki, nəticə olsun ki, kinomuz bunu hazırlayıb. Sonra işğal dövrü gəldi və işğal dövründə bizim Azərbaycan kinosu iki yol arasında ola bilərdi. Aşırı erməni nifrətini aşılamaq və yaxud da ki, insan sevgisini aşılamaq. Və çox qürurlu bir andır ki, Azərbaycan kinosu ifrat erməni nifrətini aşılamaq filmlərini çəkmədi. Yəni, ən yadda qalan filmlərimizdə insana oxunan bir oda oldu. Çünki həqiqət bizim tərəfimizdə. Yəni, biz bu film, Fəryad filmini biz indi də göstərə bilərik, hər yerdə göstərə bilərik. Hər şey yaxşılığa doğru filmini hər yerdə göstərə bilərik. Sarı Gəlin filmini hər yerdə göstərə bilərik və üzü ağ, alnı açıq göstərə bilərik. Yəni, bu cəhətdən də bizim kinomuz bu imtahandan çıxdı. Və çox, indi gördünüz, yəni, 2-ci Qarabağ müharibəsinin əsgərləri Fəryad filmində məşhur səhnəni Şuşanın alınması ilə bağlı və erməni işğalçılarını bayram edən səhnəsinə bir cover versiya epizod çəkirdilər. Bu dəfə Azərbaycan əsgərləri Şuşanın alınmasının xəbərini deyir və rəqs edirlər. Yəni, bu birinci onu göstərir ki, bu kino nə qədər xalqın içinə
yaşayır bu filmin yaddaşlarda, həm də nə qədər təsir edib və bu işğal faktını tamaşaçının beynində həkk edib və sonra onlar həyatda öz smartfonları ilə öz versiyalarını çəkiblər. Yəni bu mərhələni də adladı. Yəni 2-ci Qarabağ müharibəsində də hazırladı Azərbaycan kinosu, Azərbaycan tamaşaçısını, Azərbaycan xalqını. İndi bəs nəyin qarşısındayıq biz? Qarabağ problemi həll olundu. Təbii ki, indi quruculuq mərhələsi ümid edirik ki, bizdə olacaq. Amma 21-ci əsrin çağırışları hamımız üçün var. Və şəxsən mənim ən böyük qorxudan məsələ, ola bilər bu biraz konspiroloji bir şeydir, bu digital diktaturadır. Yəni ki, çox böyük, transmilli, trilyona yaxın gəlirləri olan, rəqəmsal texnikadan qazanan şirkətlər var. Yəni Amazon şirkəti, Netflix şirkəti, Facebook, Google, bunlar böyük bir imperiyadır. Və ona görə onlara bütün dünya əhalisinə nəzarət etmək, onları öz asıllıq halına salmaq, onların gəlirini artırır. Yəni bu böyük bir təhlükədir və bundan başqa onlar hamısını, insanları milli və ya sadəcə o fərdi xüsusiyyətlərindən xali olmuş görmək istəyirlər. Onlar hamını bir IP daşıyıcısı olaraq, hamını bir user olaraq görmək istəyirlər. Hamını eyni rəngdə görmək istəyirlər. Çünki eyni rəngdə olan insanların idarəsi çox asandır. Eyni düşünən insanları bir statusla bir yerə cəlb etmək, bir digital proyektlə bir yerə cəlb etmək çox asandır. Müxtəliflik onların düşmənidir. Azərbaycan xalqında da bu təhlükə qarşısındadır. Yəni qlobalizmin ifrat halları və öz milli özünə məxsusluğu və sadəcə olaraq öz məxsusluğu itirmək qarşısındadır. Və indi Azərbaycan kinosu bu çağırışa cavab verməlidir. Yəni o demək deyil ki, biz absolut milli, etnik, etnoqrafik filmlər çəkməliyik. Sadəcə o burada nə olmalıdır? Azərbaycan kinosu manipulyasiyanın qurbanı ola biləcək vətəndaşa kömək eləməlidir. Yəni insan elə filmlər çəkilməlidir ki, elə mövzular qaldırmalıdır ki, insan fərdi təşəbbüsü, fərdi analizi, müqavimət qabiliyyəti artsın və buna kino kömək eləməlidir. Yəni fərdin kütlə ilə mübarizəsini göstərməlidir və kütlə ilə qlobalistik təhlükələrlə mübarizə apara biləcək vətəndaş yetişdirməlidir. Bu təbii ki, Azərbaycan kinosu üçün belə mövzular hələm yaddır. Amma sadəcə bu vacib deyil ki, bir intellektual, zəki insan olmalıdır, ofis əhli olmalıdır. Xeyr, sadəcə bir zəhmətkeş fermer də özünün düşündüyü uğrunda mübarizə aparırsa fərd olaraq, kollektivlə mübarizə aparır. Bu saat lazımlı mövzudur. Yəni indi Azərbaycan kinosu artıq milli özünə dərkin qorunması mərhələsini keçdi. Qarabağ işğalının yaddaşlara saxlaması mərhələsini keçdi. İndi güclü fərd yetişdirməlidir. Hansı ki, həm kollektivin diktaturasına qarşı qalib gələ bilsin, qlobal çağırışlara qalib gələ bilsin, özünü qoruya bilsin. Deyə bilsin ki, bilirsiniz, ola bilər siz haqlısınız, mən belə düşünürəm, ona görə mən bu yoluna gedəcəm. Siz öz yolunuza gedin. Bunu deməyə gücü olan vətəndaşlar yetişdirməlidir. Belə ümumi götürəndə Azərbaycan kinosunun əbədi problemləri, təbii ki, bizdə passionar şəxslər çatışmazlığı var. Yəni ki, Azərbaycan ədəbiyyatının obrazı Fərhad Bisutun dağını sökməyi, yəni Bisutun dağını sökən prodüserlər, Bisutun dağını sökən senaristlər nümunəsi yox qədərdir. Yəni Azərbaycan kinosuna niyə görə yox qədərdir? Çünki sistem xəstə idi, tez qanadlarını, həmin insanların qanadlarını kəsirdi, həmin Fərhadın əlindən külüngünü alırdı və çox az adam bu xəstə sistemin təzyiqinə dözə bilir. Passionar insanların olmaması bir ən böyük çatışmazlıqdır. İkinci çatışmazlıqdan bizim mental xüsusiyyətlərimizdən bağlıdır. Bu o ilə bağlıdır ki, Azərbaycanlı mentalitetində perfeksionizm deyilən şey, yəni kamillik hərisliyi, kamillik üçün hər şeyə hazır olmaq deyilən bir keyfiyyət yoxdur. Azərbaycanlı mentallığında belə hiss edir ki, kamillik ancaq yaradana məxsusdur və ona görə mən bir şeyi nəyisə düzəldəndə 100% kamillik uğrunda mübarizə aparmağa hədər bir şeydir. Yəni ona görə bizim sənət nümunəmizdə və hətta məsəl üçün deyəsən ki, elə bir bizdə perfeksionist yaradıcılar var ki, onlar elə bir şəxsi həyatından da uzaqlaşır, maddi xeyrindən də uzaqlaşır.
Ancaq bir sənətin, bir məhsulun kamilliyi uğrunda cihad elan edir. Belə nümunələr yoxdur, çox azdır. Yəni həmişə görürsən ki, nəsə eləyir, sonra yorulur. 1, 2, 3 kamil əsər yaradandan sonra o birisləri zəif olur, kompromisə gedir, sponsorla, dövlətlə dil tapır və s. var. Yəni perfeksionizm bizə yatdı, ona görə bizdə deyək ki, Tarkovski tipli, yəni sənət fədaisi personajları yoxdur. Bir də mənim yarı zarafat dediyim bir ikili seçim var. Azərbaycan kinosunda kişilər çoxdur. Və Azərbaycan kişisi də ənənəvi olaraq, yəni ki, bu Qafqazlı, şərq kişisinin stereotipləri və düzgün də stereotiplər, məsəl üçün, ağac əkməlisən, ailə sahibi olmalısan, atın və yaxud maşının və yaxud evin olmalıdır. Bu bir yol. İkinci yol isə kamil sənətkar olmalıdır. Və ənənəvi Azərbaycan kişisi, hansı ki, Azərbaycan kinosunda çoxluq təşkil edir və bu normal və təbiidir. Onlar ilk növbədə mən formalaşmış bir Azərbaycan kişisi olmalıyım. Ailə sahibi olmalıyam, müəyyən sosial nailiyyətlərim olmalıdır və s. Və ona görə də kamil sənət uğrunda mübarizədə bu uduzur. Yəni ki, ilk filmini çəkir, çox yaxşı alınır. Sonra görür ki, balam, ikinci yaxşı filmi çəkmək üçün mən gərək bir 5 il işləyim. 5 il onda deməli mən evi təmir edə bilməyəcəm və ya ev ala bilməyəcəm və ya ailə qura bilməyəcəm. Ona görə o deyir ki, qoy tez-tez çəkim, zəif olsun, amma ailə qura bilim, ev tikim və ya uşaqları tərbiyə edeyim, uşaqlarımın təhsilinə fikir verir. Məndə alınmadı. Yəni belə bir kompromis seçim olur və bu da Azərbaycanda tək kino yox, bütün sənət növlərində biraz bizdə çox kamil nümunələrin azlığına gətirir. Bir də sənət şedevri nə tələb edir? Zəki tələb edir, zəka tələb edir, zəki münasibət tələb edir. Bizdə isə bunu mən bağlayıram Məhəmməd Füzulidən və orta əsr İslam mistisizminin ənəsindən gəlmiş. Orada belə bir konsept var ki, eşqdir hər nə varsa dünyada, elm bir qeylüqal imiş ancaq. Yəni ki, orada onlar öz dünyasında, yəni deyirlər ki, yəni dünyanı məntiq və elmlə dərk etmək olmaz. Yəni dünyanı dərk etməyə əql müəyyən qapılarda çox zəifdir. Məntiq, elmi yol, bu çox bir-iki qapı gedərsən, o simvolik olaraq 40-cı qapını döyəndə bu yol bağlanır. Elm yox, eşq yolu ilə getməlisən, ruh yolu ilə getməlisən, indiki intuisiya yolu ilə, fəhm yolu ilə getməlisən. Yəni elə bir ki, Azərbaycan mentallığı, məndə müasir Azərbaycanlıqda bu var. O insanlar, məsələn, hətta bir mühəndis olaraq, tutaq ki, su çəkməlidir, elektrik avadanlığını həll eləməlidir. O bunu işi bilmir, o bunu oxumayıb, amma çalışır bir intuitiv yolla, fəhmlə, ilhamla bunu həll eləsin. Halbuki bunun kitabı var, oxuya bilər, oxumağa və kitabını öyrənməyə ehtiyac görmür. Yəni Azərbaycan xalqı bir dünyaya baxış sistemi belədir. Yəni ki, beyin məsələlərin həll edilməsində zəifdir. Çalışmaq lazım ürəklə həll edir. Ona görə bizdə poeziya güclüdür. Ona görə bizdə mahnı janrında yazılan gözəl mahnılarımız çoxdur. Emosional çoxdur. Amma deyək ki, intellektual roman yox dərəcəsindədir. İntellektual fəlsəfi filmlər yox dərəcəsindədir və demək olar ki, yox. Yəni bu da Azərbaycan kinosunun zəif nöqtələrinə gətirir. Yəni mentallığımızın bu xüsusiyyətləri. Və indi Azərbaycan kinosu 21-ci əsrin ilk 10 illiklərində nə seçim qarşısında qalır? İki yol var. Bir yol odur ki, Azərbaycanlıların baxmadığı, amma ekspertlərin dəyərləndirdiyi filmlərə baxaq, çəkək. Yəni, o Azərbaycan filmi Oscar aldı. Kimsə baxıb, yox, heç kim baxmıyor. Baxmaq istəyir, yox, baxmaq da istəmir. Azərbaycan filmi Kandadır, amma heç kim baxmır və baxmaq da istəmir. İkinci yol odur ki, xalqın sevdiyi, xalqın baxdığı, xalqa psixoloji dəstək verən, amma biləcərdən o tərəfə keçməyən filmlər. Və bu iki yolun ikisi də olmalıdır. Biz indi gördük ki, İkinci Qarabağ müharibəsində biz beynəlxalq bir təpki ilə rastlaşdıq və beynəlxalq Avropa intellektual camiyyəsində bəziləri düşünür ki, Azərbaycan mədəniyyətdən geri qalmış bir məfhum yaşayır, toplum yaşayır burada, dözümsüz bir toplum yaşayır burada, müsəlman dözümsüzlüyü var burada və s. xristianlara qarşı. Bunun belə təfəkkürün olmamasının əsas səbəblərindən biridir ki, həmin ziyalıların yaşadığı ölkələrdə Azərbaycan filmləri nümayiş olunmayıb. Heç vaxt Azərbaycan filmləri onların festivallarında iştirak edilməyib. Bu fransızlar idi çoxu və Cannes festivalında Azərbaycan filmləri olmayıb. Azərbaycan filmləri qalib olmayıb. Onların film tənqidçiləri Azərbaycan filmləri haqqında yazmayıb.
Deməli, çox vacibdir ki, Azərbaycan kinosu bu saat ekspansiya, Azərbaycan xalqının necə biz iqtisadiyyatda necə yatırımlar edirik, bu iqtisadi ekspansiyadır. Yəni Azərbaycan xalqının ekspansiya siyasətini həyata keçirsin. Biz Avropaya gedək, Amerikaya gedək, Çinə gedək, Yaponiyaya gedək və bizi tanısınlar və bizi olduğumuz kimi görsünlər. Bu bir qoldur və bu filmlərə Azərbaycan xalqı baxmasa da olar. Və bunun funksiyası odur ki, bəs sanki bizim səfirimizdir, bizim mentalitemizin, əxlaqımızın səfiridir. Başqa bir kino isə gerçəkdən xalqın sevdiyi əsası Üzeyir Hacıbəyev operetlər tərəfindən qoyulmuş, musiqinin aktiv olduğu komediyalardır və bu da çox vacibdir və bir ümidverici hal var. Pandemiyadan qabaq Azərbaycan komediyalarının boomunda hansı ki real gəlirlər gətirirdi, hansı ki 150 min bilet satışı nümunəsi var idi, hansı ki elə bir hal gətirmiş ki növbəti filmi çəkən adam mütəxəssis tapa bilmirdi çünki hamısı məşğul idi. İnsanlar texnika alırdı, insanlar kinoteatra investisiya qoyurdu. Orada komediyalarda nə qədər bayağı da olsa, nə qədər sənət dəyəri cəhətdən şübhəli də olsa, çox vacib bir faktor var idi. Onların hamısının əsasında bu aktyor Elməddinin, Fərdanın oynadığı, Müşfiq Şahverdiyevin oynadığı personajların hamısı müqavimət göstərən fərddir. Sadəcə bunlar yumorun, satiranın, bicliyin vasitəsilə müqavimət göstərirlər. Yəni orada mənim həmişə sevdiyim o situasiyalardan bir filmlərin birində elədir ki, deməli həyat yoldaşı övladı dünyaya gətirib o xəstəxananın pulunu verə bilmir və həyat yoldaşını bu xəstəxanadan geri ala bilmir və buna görə mübarizə aparır. Gedir pul axtarır və s. bu pul qazanmaq istəyir ki, həyat yoldaşını xəstəxanadan çıxarır. Yəni sosial problemi bu yolla göstərib. Yəni onların hamısında Azərbaycan müasir komediyalarında sosial problemlərə, iqtisadi problemlərə, korrupsiyaya, hətta polis zorakılığına əziyyət çəkən Azərbaycanlının müqaviməti göstərir. Və bu cəhətdən çox böyük ümid var ki, Azərbaycan mədəniyyətinin mentallığını ekspansiyasına məşğul olan festival kinosu, intellektual kinosuna yanaşı xalqın baxacağı kino da olmalıdır və bu kino da biləcəliyə qədər də olsa biz tamaşaçılara yaşamağa, müqavimət göstərməyə kömək edəcək. Bu iki qolun harmoniyası Azərbaycan kinosunun 21-ci əsr ilk 10 illiklərinin getməli olduğu yoldur. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.